Azərbaycanlı siyasi fəallar həbs edilib. İranın paytaxtı Tehranın Əkbərabad bölgəsində yaşayan Azərbaycanlı fəallar Babək Rızayev və Salih İkrami həbs olunub. Bununla bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Onların hansı səbəbdən saxlanıldığı və hara aparıldığı dəqiq məlum deyil. Ehtimal olunur ki, onlar ölkədə su qıtlığı və ictimai problemlərə görə başlanan etirazlara görə həbs olunublar.